bunun da bomba satı var he. Kaşaydı. Sempatisne. Sempatisne süper.
Yaxşı nəsə çirsin? Yox, deyil, nə eləməksin? Harap arsın məni? Çağırın, çağırın, çağırın. Çağırın, bu yatıb əxsin. Həmzə, uyuq sən Həmzə. Aleykümselam. Aleykümselam. Mən məclisdən qaldım. Bu aşağıdan necə özlüyüm mən? Sürpriz özlüyüm. Hər bölgədə mənə belə izləyirsəm, sevənlərim var. Hamı salam olun. Salam aleykum. Salam aleykum. Sağ olun. Ay, YouTube'a yedirdi, en yakışık fethler kim elədir? Qəşəl.